Azərbaycanın işğal olunmuş ərazilərində yaradılmış qondarma qurumun saxta prezident seçkisi keçirməsi Ermənistanın növbəti siyasi təxribatıdır. Məqsəd aydındır. ATƏT-in Minsk qrupu həmsədrlərinin münaqişənin substantiv danışıqlar yolu ilə həll istiqamətində səylərinin pozulmasına nail olmaq. İyulun 19-unda separatçı rejimdə keçirilməsi planlaşdırılan qanunsuz prezident seçkisini şərh edən ekspertlər bu fikirdədilər. Qondarma qurumun dırnaqarası parlamentinə 2015-ci il mayın 3-ündə keçirilmiş seçki, 2017-ci il fevralın 20-sində isə dırnaqarası konstitusiya dəyişikliklər edilməsi ilə bağlı referendumu beynəlxalq ictimaiyyət rədd edib və tanımayıb. Və belə bir şəraitdə, yəni tanınmamış və rədd edilmiş parlament tərəfindən qondarma prezident seçkisinin keçirilməsi öz-özlüyündə özünü gülünc vəziyyətinə qoymaq və özünü aldatmaqdan başqa bir şey deyildir. Hər kəsə çox yaxşı bəllidir ki, Ermənistan tərəfindən Azərbaycana qarşı işğal və təcavüzün nəticəsində qondarma rejim yaradılmışdır və bu qondarma rejimin rəhbərliyi kimi özünü təqdim edən şəxslər və onun qanunsuz parlamentinin üzvləri bilavasitə Ermənistan hərbi siyasi rəhbərliyi tərəfindən təyin olunurlar və onlar burada yalnız və yalnız marionet funksiyasını həyata keçirirlər. Ermənistan tərəfindən qoşunların təmas xəttində vəziyyətin gərginləşməsi siyasəti yürüdülür ki, burada da siyasi və hərbi təxribatlar biri digərini tamamlayaraq həyata keçirilir və məqsəd də ATƏT-in Minsk qrupunun həmsədrləri tərəfindən aparılan danışıqlar prosesinin pozulmasına cəhd göstərməkdən ibarətdir. Belə seçkilərin keçirilməsi bütün beynəlxalq sənədlərə və qanunlara ziddir. Ermənistan bu cür qondarma seçkilər təyin edib keçirməklə vaxtı uzatmağa çalışır. O dövlət olmayacaq, çünki bu dövlətin təməlində bir, işğaldır, Ermənistan ordusudur. Beynəlxalq təşkilatlar da qəbul etməyəcək. Təbii ki, indi onlara bir bəyanat verməyə əsası yoxdur. Bu seçkilərdən sonra kimsə təyin olunacaq, müvafiq beynəlxalq təşkilatlar onları tanımamaq haqqında bəyanatlar verəcəklər. Bu, aydın bir məsələdir. Digər məsələ odur ki, bu prosesin hansı zamanda keçirdilər? Bəs danışıqlar olan bir zamanda bunlar yenə də bir addım atdılar. Bunlar hərbi və siyasi gərginləşdirməklə öz Yerivandakı hakimiyyətini davam etdirmək istəyirlər. Ekspertlər bəyan edirlər ki, Azərbaycanın işğal olunmuş ərazilərində yaradılmış qondarma rejimin qeyri-qanuni və saxta prezident seçkisi Azərbaycanın konstitusiyası, qanunları və beynəlxalq hüququn norma və prinsiplərinin açıq şəkildə pozulmasıdır. Bu səbəbdən həmin qondarma seçkilər növbəti dəfə iflasa uğrayacaq və bu seçkiləri heç bir dövlət, beynəlxalq təşkilat tanımayacaq. Fərəh Sabirqızı, Elmira Musazadə, Teman Nəbiyev, Seymur Quliyev, CBC.